19 yıldır peşekar sahnedeyim. İlk konsertimi 2000. yılda Heydər Əliyev Sarayında vermişim. Hələ də Türkiyəyə gedib, hər ay səs dərsləri alıram. Mənim sənətimə söz demək istəyən insan gərək musiqini çox bilsin. Bir qaz xəbər verir ki, bu sözləri müğənni Xatirə İslam Şonyuz verilişində deyib. İfaçı əməkdar artist adı alan bəzi sənətçiləri lağa qoyub. Görürəm ki, sənətdə məndən zəif olan əməkdar artist adı alır. Oxuya bilmir, necə oldu? Bunları görəndə küsürəm, efirə də çıxmıram, deyirəm qurtardı. Bir iki müğənni var, oxuya bilmirlər. Baxırsan gedir konsert verir, deyirəm bu necə oxuyacaq? Amma onlara da qulaq asanlar var. Xatirə trendə düşən mahnılardan da söz açıb. Trend bilmirəm nədir, gözəllik salonudur. Heç ona necə baxmaq lazımdır bilmirəm. Necə düşürlər trendə? Əgər ora düşmək pulsuz olsaydı, onda müqayisə edərdik ki, sənətə qiymət verən neçə nəfərdir. İndi pulludur, necə edək?